Hamıya salam dostlar. Bugün sizlərlə bərabər niyə kanalımda açdım? Mən sadəcə videolar falan paylaşıram. Shortsa girdiyimdə shortslarım baxın burada. Okey dedim. 1K baxış buna gəlib. Həqiqətən bunu çox sevibsinizsə, yəni Michael Jackson falan haqqında gəlməsini istəyirsinizsə yaza bilərdiniz. Baxın, mən girdim, dedim bəlkə 27 abunə idim. Dedim bəlkə 28-ə qalxmışam. Sonra baxın belə o elədim, girdim, birdən 30 çıxdı. Həqiqətən həyatımın şokudur da bu. Mən bunu ilk dəfə görürəm də, yəni belə 30 abunə. Yəni çox sağ olun. Yaxşı ki varsınız canlarım. Yəni mən sizlər üçün 63 dənə videolar paylaşmışam. Əvvəllər oynadığım, baxın keçmişdə nə qədər 6 ay, 7 ay əvvəl bəzi videolarım var idi. Amma bu shortları paylaşdıqdan sonra niyə bu qədər şeyə abunəyə qalxmışam, hələ də şokam. Baxaq neçə like var. Mənlə özüm də bəyənirəm. Yəni baxın, belə videoları çox sevirsinizsə, Michael Jackson videolarını və ya Oliver Tree-in videolarını yorumlara yaza bilərdiniz ki, başqa hansı, bu arada başqa hansısa bir Allah rəhmət eləsin və ölmüş, məsələn Michael Jackson ölüb, Oliver Tree də artıq 2026-cı ildə öldü. Yəni siz başqa kim istəyirsiniz yaza bilərəm. Mən 30 abunə üçün çox sağ olun. Sizləri çox sevirəm. Mən bu kanala başlamamışdan əvvəl demişdim. Mən bütün hamını keçəcəm. Hamı, heç bir YouTuber mənim qabağımda dura bilməyəcək falan demişdim. Artıq yəni keçə bilməsəm də bəzi YouTuberləri kanalı 7 ay əvvəl açsam da, yəni çox sağ olun. Sizi çox sevirəm. Başqa necə videolar gəlsin, yəni deyərsiniz, mənlə eləyim. Yeni video çəkmişəm, asansördə 24 saat qalma. Onu da paylaşacağam yəni yeni. Yaxşı ki varsınız. Çox sağ olun canlarım. 50 abunə, 50 abunədir, bəlkə sürpriz gəldi. Yəni sizləri çox sevirəm. Yenə deyirəm, kanalıma abunə olarsınız. Bye bye aşklarım.